بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا محمد آله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم اليوم الدين أما بعد قال الله تعالى في الكريم بسم الله الرحمن الرحيم

əsrarlar o sizə də başlara balcı olduğu kimi sizə də balcıdir. Hətta bizdən əbədlər kimi dədir. Qanun ki, aldan peyğambərdan Hazreti Muhammad sallallahu əleyhi və səlləmə qədər Allahın bütün peyğəmbərləri həqiqətən balcı və balcıdir. Və hansının da məxsusən bu günlərçi hazır sizə də sizə Allah təala Qur'anı oxuanda Qur'anın, içərimdə, Quranın Qadr gecəsi nə göz olmasa, olmasa haqqında. Qadr surası ilə Allah təala peyğambara göndərdi. Və Qadr surasında olan o ayələr çəh Allah təala bizlərə çatdırdı ki Qadr gecəsi nadir və Qadr gecəsinin şəfiəti nadir. Bu oç Bismillahirrahmanirrahim. İnna anzalnahu fi laylatin mubarekatin. Burada cüz-ü 10-da biz Qur'anı nazil etdik. Son peygamberə vəfatlar buyurur ki, vəmo əzratə mənalayır. Ya peyğəmbər, bilirəm ki, qədir cüz nə deyir? Laylatul Qadrun khayrun min alf al-shahr. Kaza jisasī min ayyami ibadatindan. Şübhədir ki, son ahir safliyadır. Oyaq qala. İbadət edir, vağyan amallar qovlar edir. Allahu min ayyami ibadatindən. Min ayyami ibadatindən üstündür bəzi ustatlardan bir eşitmişik. Peyğəmbərə və salamın digə peyğəmbərlərdən ümmatə gəlir. Öz peyğəmbərlərindən səhifət nəsa, asətiyə mü peyğəmbər, ya rus peyğəmbəri, yanda gəlinlər şey ya, peyğəmbər. Nəhər şey dəirəsi olsun ki, suruncu xalqın əlbəyə var peyğəmbərlərin xətri var, surundusu var. Yəni bütün peyğəmbərlərin əşrafıdir qəssədi yəni çu peyğəmbərlərin, o peyğəmbərlərin ömrü bizim peyğəmbərlərin, yəni bizim ümmətin ömründən daha da uzun olar və onlar daha da ibadət çox edənlər. Peyğəmbər vaxtı ümmətimdə bu minnətdici xeyir. Sonçu peyğəmbərlərin ümmətin ömrü bir sağ var. Və qısa olar və qısa olduğu müddətdə də onların evə də tərid olur. 567 il, 150 il də çox da, da yox. Daha 500 il minin yani, yaşamaqlarıdır. O düz yaşamaqdır. Yuxarıdan 100 ildən bu yana təsadüfə keçər. Amma Allah tərəfindən bizim peyğəmbərlərin ümmətində, bizim peyğəmbərlərin ümmətində Quran-ı Kərimdə Nə qədər o müqəddəs gecələr ki var, o gecələr nə qədər illərlə, əsrlərlə, yüzillərlə bərabərdir. Bir gecəni qədir gecəsin. Min ayın ibadətindən Allah Taala üstün tutur Məhəmməd peyğəmbərə və səhabələrinə içün. Min ay eyləvəranda görnərlə də edir. İnsan təlimləri ona 15-ci xırcına haqqı bulğa qədər 35 ili ibadat edir. 35 ili Ramazan ayı 35 ay Ramazan ayında oruç tutan 35 dəfə qadr cəzəsi cəzədə ibadat edir və 35 dəfə min ayı üstüçdə vur gör necə edir. Allah məhəmməd gəmbərin məndənə səmama nə qədər fürsət verib. Nə qədər onlar bizlər üçün əl atala yollar açıp bir dənə kəlbəlamı sidatdə İmamı sədaqə ilə ağla göz yaşı cəhannəm vətəşin söydürər. Bir dənə peyğamlara salavat göndərlənlə Allah sənin üçün nə qədər səbəb göndərər. 3 dənə salavat göndər Allah deyir onu kifayət elmadı. Cür indi bizə peyğambarların şəfafi, bizim peyğəmbərin üstünlüyü, bizim peyğambarların aləsi, bizim peyğambarların Allah yoluna etirafı gördün. Olsun. Vaqıtdadır ki, aləmat olan peyğəmbər hürmətində gördün nə gözəl günlər nəsib idi. Allah Quranda qürriyə peyğəmbər biz səni, yəni mən, yoxa, mən səni yücə qərar verə bilərəm. Nən səni ağramlara rəhmat göndərmiş. Mən sənin oğlanlarına rəhmat göndərmişəm. Bütün 18 min oğlanları Allah peyğəmbərlə rəhmat göndərir bütün oğlanlara. Edib hocam peyğəmbərlə salamın balaları, səyyid peyğəmbər balaları biz deyirik Allah təala bunları yerə oğlan məsafəleyib. Allah onlara xaltır rəhmlidir. O peyğəmbər balasıdır, o peyğəmbərə kimi Quran çəkməsi olsun bu olsun. Buca səyyidlər, buca səyyidələr Bu cür dəli peygamber oğullarının etiramı saxlamağı üzəsimizə şərəf bildirib. Vəyaqatla şərəf bildirici peyqambarlar özü tapışılıb peyqambarlar. Quran əşidən alınmış olan peyqambarlar peyqambarlar içə vəsiyyətində də dedi ki, sizə albatlar Quran-ı Kərimdə əhli ümmətin deyir ki, mənim əhli beytimə məhəbbət qoyun. Əhli beytimi sevin. Fəqət albatda cümlələri Quran oxuyan çoxdur, bu günləri namaz qılan, qadir axşamını eşidən çoxdur, fəqət əhli beytsiz Qur'anə təbərrüti məni. Əhlbeytsiz Qur'anı dərk etmək mümkün deyil. Qur'anı əhlbeytsiz insan dərk edə bilməz və əhlbeytsiz də Qur'anı tərcümə edə bilməz. O da əsasən bu qədər insanın ibadətinə çalışıb əhlbeytin sevgisini idarə sala bilməyə. Assalamu aleykum. Mən